Salam, real intervyu vaxtıdır. Ermənistan və onun havadarları bölgədəki vəziyyəti pik həddə çatdırıb. Ard-arda təxribatlar törədilir. Bu və ya digər məsələlər barədə bir qədər daha ətraflı danışmaq fikrimiz var. Real intervyuda qonağım Milli Məclisin Müdafiə, Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Millət Vəkili Ziyafət Əsgərovdur. Ziyafət müəllim, xoş gördük sizi və bölgədə baş verənlərdən təbii ki, sizin də xəbəriniz var və eyni zamanda bu təxribatlar, diqqət çəkən məqamlardan biri də ondan ibarətdir ki, baş verən təxribatlar sülhməramların müvəqqəti məskunlaşdığı ərazilərdə həyata keçirilir. O zaman biz belə deyə bilərikmi ki, bu təxribatların arxasında eyni zamanda sülhməramların da əli var? Çox təşəkkür edirəm sualınıza görə və çox təəssüf ki, həmin təxribatlar bu gün də davam edir. İstər bizim Ermənistanla olan şərti sərhədlərimizdə, istər Qarabağın özündə bu təxribatlar bu gün də davam edir və bu təxribatlar Qarabağda sülh məramlı qüvvələr 2020-ci ildə Azərbaycana, yəni Azərbaycanın Qarabağ bölgəsinə gəldiyi gündən bu günə qədər təxribatlar davam edir və çox belə təəssüf hissi ilə qeyd eləmək lazımdır ki, bu təxribatlar sülh məramlı qüvvələrin məsuliyyət zonasında ən çox baş verir. O zonada ki, orada sülh məramlı qüvvələr bu təxribatların qarşısını almalıdırlar. Amma biz görürük ki, çox təəssüf eləyirik ki, bu təxribatların qarşısı alınmır, əksinə bu təxribatların miqyası genişlənir və görünən budur ki, ermənilər yenidən bir yumruq zərbəsi almasalar bu təxribatları davam etdirəcəklər. Eyni zamanda Ziyafət müəllim, 2020-ci ilin 10 noyabr bəyanatı da burada müddiaları pozulur və səhv eləmirəmsə 4-cü bənd. Bəli, tamamilə doğrudur. Sülh məramların əraziyə gəlməsi ilə o separatçılar olaraq, paralel olaraq həmin deməli qanunsuz birləşmələr oradan çıxarılmalı idi, amma 3 il keçir. Hələ ki, o deməli qanunsuz birləşmələr oradan çıxarılmayıb, nəinki çıxarılmayıb, onların sayı artırılıb. Özə sülh məramlı qüvvələr orada olan da artırılıb olan. Bu gün bizdə olan məlumata görə 10 minə qədər orada qanunsuz birləşmə, terrorçu, nə bilim, deməli, ayrı-ayrı silahlı qüvvələr fəaliyyət göstərir. Yaxşı, soruşulur. Əgər bəyanatda bu göstərilibsə, 4-cü maddədə göstərilibsə ki, o, deməli, qanunsuz birləşmələr oradan çıxarılmalıdır. Niyə çıxarılmır? Sülh məramlı qüvvələr hara baxır, elə əsas sual və dəfələrlə bu suallar verilibdir ki, sizin elə missiyanızda ondan ibarətdir ki, burada sülhün bərqərar olunmasında yardımcı olasınız. Amma əksinə biz təxribatlar görürük. Biz Azərbaycana qarşı, bizim sərhədlərimizdə, Qarabağın özündə, Qarabağın, deməli, Xankəndə və onun ətrafında Qarabağın ayrı-ayrı rayonlarına qarşı təxribat hərəkətləri görürük. Ateşlər, deməli, eləyirlər bizim insanlarımıza qarşı. Yəni, bütün bunlar nədən xəbər verir? Bütün bunlar ondan xəbər verir ki, təəssüf eləyirəm, təəssüflə yenə qeyd eləmək istəyirəm ki, sülh məramlı qüvvələr öz əllərinə düşən o missiyanı yerinə yetirə bilmədilər. Və bu gün də bilmirlər. Və bir məsələni də qeyd edeyim, bu son vaxtlar ermənilərin beynəlxalq müstəvidə çox hallandırdığı bu ərzaq məsələsi Qarabağa, deməli, erməni sakinlərinə ərzaq çatdırılması məsələsi. Bax, görürsünüz, burada da ermənilər təxribata əl atırlar. Əvvələ Azərbaycan humanist addım olaraq, bunlara 40 ton, deməli, un göndərdi. Həmin maşınlarımız bizim, deməli, Qızılay Para Cəmiyyətinin maşınları bu gündə, deməli, Xankəndin giriş qapısında durubdur. O maşınları bıraxmırlar. Bilirsiniz ki, müxtəlif bariyerlər qoyublar, o bıraxmırlar. Amma ac adam belə hərəkət eləməz. Amma sual olur, siz doğrudan da açdırırsa bunu niyə bıraxmırsınız? Deməli, burada söhbət ərzaq məsələsi deyil. Burada söhbət, yenə deyirəm, Azərbaycanın ərazi bütövlüyünə qəsd etməkdən söhbət gedir. Yəni, nəyi nəzərdə tuturam? Bunlar deyirlər ki, yox, biz gərək ərzağı Laçın-Xankəndi yolundan gətirək. Siz bir tərəfdən bəyanat verirsiniz ki, deməli, həm başnazir Paşinyan, dünəndə, yəni sentyabr ayının 5-də Simonyan parlamentin sədri bir daha bəyanat verdi ki, biz Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq, suverenliyini tanıyırıq. Yaxşı, mənim suverenliyimi tanıyırsa, ərazi bütövlüyümü tanıyırsa, suveren əraziyə öz başına sən necə gələ bilərsən? Necə tır gətirə bilərsən? Necə maşın gətirə bilərsən? Necə silah ötürə bilərsən? Deməli, sənin məqsədin ərzaq məqsədi deyil. Məsələn, bu da siyasi məqamlar. Bəli, bu siyasi qapazlıqdır. Bütün dünya, deməli, istəyirlər ki, bütün dünyada bu məsələni qaldırsınlar ki, güya orada mülki insanlar acından ölürlər, nə bilim,
digər deməli mənasız məsələlər qaldırdılar. Əvvəla orada mülki insanların sayı çox azdı. Siz deyin görək o 10 min terrorçunu orada niyə saxlayırsınız? 10 min qanunsuz birləşməni orada niyə saxlayırsınız? Niyə çıxartmırsınız onu? O 10 min qanunsuz terrorçu, belə qanunsuz birləşmə terrorçu nə ilə qidalanır? Əgər bu acdırsa, nə ilə qidalanır? Doğrudan da ərzağa ehtiyacı varsa niyə bunu qəbul eləmirlər? Növbəti sual. O zaman həmin bu 10 min orada qeyri-qanuni yaşayan birləşmələr ki var, onların orada saxlanması nəyə hesablanıb? Yəni burada məqsəd nədir? Bəli, məqsəd əvvəlcədən aydındır. Məqsəd bu uca biraz çox geniş əhatəli deməli sualdır. Biz elə əvvəlcədən onu nəzərdə tutmuşduq ki, sülh müqaviləsində göstərilsin ki, o deməli qanunsuz birləşmələr oradan çıxarılsın. Və bu sülh bizim o müzakirə elədiyimiz sülh müqaviləsindən söhbət gedir. Amma bundan əvvəl üç tərəfli bəyanatda da bu göstərilibdir. Yəni 2020-ci il 10 noyabr deməli bəyanatında göstərilib ki, həmin o qanunsuz birləşmələr oradan çıxarılsın. İndi sual olunur, siz o qanunsuz birləşmələri orada niyə saxlayırsınız? Bu sual həm Ermənistana aiddir, həm də Rusiyaya aiddir. Amma bu nə qədər onlar orada qalır? Deməli, siz bunların Azərbaycanın ərazi bütövlüyünə qarşı istifadə eləmək məqsədi üçün saxlayırsınız. Həm də bölgənin gərginliyini saxlamaq deməli, məsələsi. Siz bəhanə etmişsiniz. Və bölgədə, bax, həmin o deməli, zonada narahatlıq yaratmaq üçün, bütövlükdə, bax, indi görürsünüz, sərhəd rayonlarımızda da bunlar indi həm artıq başlayıblar son vaxtlar Naxçıvanda, həm Culfa tərəfdən, həm Şahbuz tərəfdən, Ordubad tərəfdən, deməli, Naxçıvana atəşə tuturlar. Yaxşı, siz bir tərəfdən deyirsiniz ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq. Yaxşı, çox gözəl. Bir tərəfdən də deyirsiniz ki, biz də sülhün tərəfdarıyıq. Onda bu nədir? Onda bu nə deməkdir? Və eyni zamanda da, Ziyafət müəllim, biz bu baş verənləri təbii ki, müşahidə edirik, amma burada kənar qüvvələrin də canfəşanlığı özünü göstərir. Məsələn, Fransanın adını çəkə bilərik, bu yaxınlarda Parisin meri gəlmişdi, Anne Hidalgo bölgəyə gəlmişdi və belə deyək, otırların qarşısında da dayanıb bir şəkildə çəkdirmişdilər, Artsax adı ilə, Artsax yazılmışdı ora. Bunun özü də bir təxribatdır, təbii ki, Fransa tərəfindən. Tamamilə düz buyurursunuz. Bunlar hamısı. Amma ikili yanaşma var da burada yenə də Ziyafət müəllim. Biz təbii ki 30 il ərzində o ikili yanaşmanın belə deyək şahidi olmuşuq. Yəni bizim üçün yeni bir şey deyil. Amma 44 günlük vətən müharibəsindən sonra Azərbaycan tarixi qələbəsini əldə elədi. Bir dövlət əgər tarixi qələbəsini əldə edirsə və bundan sonra bəzi dövlətlərin ikili yanaşması nə deməkdir? Bilirsiniz, bu ikili standartlar çox təəssüf ki həmişə olub və bundan sonra da olacaq. Bax, hələ siz o Parisin merini dediniz. Əvvələ Parisin meri gəlib orada tırların qarşısında şəkil çəkdirməsi və bilirsiniz, özünü göstərməsi, güya biz erməni xalqına burada dəstək, Ermənistan dövlətinə dəstək. Bəli, onlar Ermənistanı terrorçu dövlət kimi müdafiə edirlər. İndi soruşulur Fransa. 1993-cü ildə 4 qətnamə çıxarılanda Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası tərəfindən həmin qətnamələrin çıxarılmasına siz də səs vermişdiniz. Niyə onda Azərbaycanın haqq səsini müdafiə eləmədiniz? İndi gəlmişsiniz güya ki, deməli Qarabağa siz yardım gətirmişsiniz. Əvvələ Qarabağın yenə deyirəm, bunlar hamısı siyasi oyunbazlıqdır, siyasi hoqqabazlıqdır. Qarabağda heç bir ərzaq böhranından söhbət gedə bilməz. Bunlar əgər siz ərzaq istəyirsiniz, Azərbaycan göndərib siz ərzağı. Niyə qəbul eləmirsiniz? Deməli, bu Parisin merinə lazımdır ki, Fransa lobbisini ələ almaq üçün sabah seçkilərdir. Fransa lobbisi, daha doğrusu diaspor, erməni diasporu görsün ki, bax, mən getdim, yardım da apardım, şəkilcə çəkdirdim hələ və işimi gördüm, çıxdım, gəldim. Və bax, budur, və korrupsiya budur da. Gəlirlər o, bilirsiniz, keçən il o Nümayəndər Palatasının, Birləşmiş Ştatlarının sədri vardı. O da gəldi Ermənistanına, deməli, sərhəd bölgəsinə gəldi, gəldi Yerevanda, bəyanat verdi. O da yenə deyirəm, korrupsiya bir elementi var burada əlbəttə. Pullarını aldı, çıxdı, getdi və s. Eyni hadisəni Pekinist eləmişdir. Yəni, erməni diasporundan öz seçkiləri üçün istifadə eləyirlər. Gəlirlər, şəkil çəkdirirlər, bir-iki də bəyanat verirlər, gedirlər. Amma söhbət bundadır ki, axı bu bilirsiniz, bu riyakarlıq, bu ikiyüzlük, bu beynəlxalq hüquq hörmətsizlikdir.
Ermənistanın özü Azərbaycanın ərazi bütövlüyün tanıdığı halda, suverenliyin tanıdığı halda, siz niyə bax belə bu terrorçu deməli təxribatçılara dəstək verirsiniz? Terrorçulara dəstək verirsiniz. Niyə bu ərzaq adı ilə bu oyunu bax bu hoqqabazlıqlara gedirsiniz? Siz bax ona görə ikili standartlar budur. Bəli, ikili standartlar tamamilə değişir. Təbii ki Fransızdan danışırıq Ziyafət müəllim. Bir məsələ də burada biz qeyd eləməliyik ki, Macron hakimiyyəti dövründə Azərbaycana qarşı biz daha belə dərəzi şahidiyik, onu müşahidə edirik və bunun kökündə nə dayanır? Məsələn, Macron hakimiyyətə gələndən sonra hər vasitə ilə bölgədə bir gərginliyi alovlandırmağa belə deyək. Bütün işlərini buna hesablayır. Bu heç məsir deyil. Macron erməni diasporunun çox güclü maliyyə dəstəyi ilə hakimiyyətə gəlib və onların qarşısında öhdəliklər var. Və erməni diasporu eyni zamanda Fransa parlamentində və digər dövlət orqanlarında olan erməni lobbisi tələb eləyir. Bizə söz vermişsiniz, pulumuzu almışsınız, öhdəliyinizi yerinə yetirin. Və biz təsəvvür edirsiniz. Yəni bu insanlar üçün beynəlxalq, yəni bu cür dövlət başçıları üçün mən deyirəm. Beynəlxalq hüququn prinsipləri, maddələri, beynəlxalq hüququn bilirsiniz müddəaları sanki heç nədir. Bu insanlar bir şeyi qəbul edə bilmirlər ki, Azərbaycan Birləşmiş Millətlər Təşkilatına keçmiş Dağlıq Qarabağla bir yerdə daxil olur. İndi siz yenə burada da o status məsələsini qaldırırsınız. Orada yaşayan ermənilərin güya hüquq və azadlıqları üçün xüsusi mexanizm tələb edirsiniz. Bunlar hamısı yenə deyirəm, su bulandırmaqdır. Azərbaycan dəfələrlə bəyanat veribdir. Özdə Macrona dəfələrlə izah olunubdur bizim möhtərəm prezidentimiz tərəfindən ki, ermənilər orada yaşaya bilər. Onların orada yaşamağı problem deyil. Onların hüquq və azadlıqları Azərbaycan Konstitusiyası ilə və eyni zamanda Azərbaycanın qanunları ilə təmin olunacaq və mühafizə olunacaq. Burada heç bir problem yoxdur. Amma bunlar yenə öz bildiklərini eləyirlər. Ziyafət müəllim, həm də bu canfəşanlığın arxasında biz deyə bilərikmi ki, onlar artıq fəaliyyəti dayanmış, məhv olmuş Minsk qrupunu yenidən diriltməyə hesablanıb? O da var, sözsüz ki, o da var, amma burada digər bir məsələ də var. Hələ mən fikrimi davam etdirmək istəyirəm. Burada digər bir. İndi siz bilirsiniz ki, Şərqi Aralıq dənizindən Fransanı vurdu, Türkiyə çıxartdı. Afrikadan indi deməli Fransanı çıxardılar. İndi bu istəyir ki, Rusiyanı buradan çıxarsın, gəlsin burada öz mənafe, deməli öz nüfuzunu gücləndirsin, özünü salsın Qafqaza. Sənin burada nə işin var? Sən hara, Qafqaz hara? Bilirsiniz, bu istəyir ki, mən bunu bir dəfə demişəm, istəyir ki, bir modern müstəmləkə Ermənistanı yaratsın. Həm deməli erməni diasporun deməli belə deyək də əli ilə orada hakimiyyətdə olsun. Onların deməli belə deyək pullarından istifadə eləsin. Həm də Ermənistanı burada bir mədəni surətdə istismar eləsin. Ermənistanda gəlsin, möhkəmlənsin və nəinki Ermənistanda o cümlədən Qafqazdır. Ermənistan əlbəttə hesab eləyir ki, bacısıdır. Yəni burada möhkəmlənmək və eyni zamanda Qafqazda. Amma yenə deyirəm, Qafqazda başqa dövlətlərin gəlib burada nüfuz sahibi olmasına biz yol verə bilmərik. Qafqazın dövlətləri var. Biz dəfələrlə bəyan eləmişik. Ermənistana ki, bax sülh müqaviləsi təklif eləmişik. O 5 prinsipdən ibarət. Gəl oturaq bu məsələni həll eləyək. Biz qalib dövlətik. Amma buna baxmayaraq biz istəyirik sülh olsun. Səninlə sülh əlimizi uzatmışıq. Sənə humanitar yardım göstəririk. Sən bunların heç birini qəbul eləmirsən. Özdə digər tərəfdən də deyirsən ki, mən Azərbaycanın ərazi bütövlüyünü sən Azərbaycanın ərazi bütövlüyünü tanımağın, Azərbaycanın suverenliyini qəbul eləməyin o vaxt konkret deməli əmələ dönəcək ki, sən artıq bunu yazıya köçürdəsən. Biz bunu yazıya köçürdük, imzalayacağıq. Yoxsa hə dedim, bəyanatı verdim, sabah başqa bir şey deyirsən. Biz istəyirik ki, siz Ermənistan olaraq bunu sənəd ilə, imza ilə möhkəmləndirəsiniz. Nə qədər ki bu yoxdur, onlar hamısı boş bəyanatlar olacaq. Təbii ki, müharibədən sonra artıq sülh müqaviləsinin bağlanması zəruridir. Yəni Azərbaycan da bunun üçün çalışır təbii ki, Ziyafət müəllim. Və biz Brüssel formatında, Moskva, Vaşinqton formatında keçirilən görüşlərə də hansı məqsədlərlə getmişik? O məqsədlərlə ki, bölgədə sülh olsun, Ermənistanla sülh müqaviləsi imzalansın. Amma maraqlı məqam odur ki, Ziyafət müəllim, bunu Avropa İttifaqı olsun və yaxud da digər dövlətlər olsun, onların belə deyək, rəhbərliyi ilə onların ətrafında biz Ermənistanla görüşlər təşkil edirik. Yəni sülh müqaviləsinin bağlanması ilə. Amma o görüş bitir,
və yenidən Qarabağda vəziyyət gərginləşir. İndi biz bunu necə anlayaq? Sual da buradan doğur ki, bu deməli istər Vaşinqtonda, istər Brüsseldə, istər Rusiyanın özündə olsun. Bu danışıqlarda bəli, ümumi məyyar razılıqlar əldə olunur. Və Paşinyan da bunu qəbul eləyir. Amma İrəvana qayıdan kimi tamamilə fikrini dəyişir və başqa-başqa başlayır bəyanatları verməyə. İndi bundan soruşan yoxdur ki, bax, Avropa elə, yenə deyirəm, Charles Michel'in özü. Niyə soruşmuşsunuz ki, Ermənistanla bu nə təxribatı sən törədirsən? Axı sən burada bu sözü vermişdin. Axı sən razılaşmışdın ki, Ağdam, Xankəndi yolundan razılaşmışdın. Bəli, o bənd orada var, bəli. Axı sən buna niyə əməl eləmişsən? Bax, soruşan yoxdur bunu. Bilirsiniz, belə ona görə də biz öz gücümüzü arxalanmalıyıq və necə ki arxalanırıq. Yəni biz bu danışıqlara, bilirsiniz, da bundan sonra danışıqlar xətərinə getməyəcəyik. Bax, gəldik, danışıqlar apardıq. Hamı da Ermənistanın o riyakarlığını, ikiyüzlüyünü gördü. Və gördü ki, bunlar səmimi deyillər. Yəni, bilirsiniz, mən hesab edirəm ki, əslində bu məsələnin, irəli getməməsinin əsas səbəbkarlarından biri əlbəttə Fransadır. Fransada və Ermənistanın öz rəhbərliyi də bunu istəmir. Yaxşı, istəmirsiniz, onda da bu danışıqlara niyə gedirsiniz? Deməli, imitasiya edirsiniz. Deməli, siz danışıqlarda imitasiya edirsiniz. Hə, danışıqlar xatırına getdik, danışdıq, yaddı. Eyni zamanda həm də burada biz vaxt qazanma məsələsində deyə bilərik. Bilirsiniz, bunlarla, mən belə başa düşdüm ki, bunlarla diplomatiya, siyasət dilində danışmaq mümkün deyil. Bunlar nə siyasət başa düşürlər, nə diplomatiya başa düşürlər, nə razılaşma başa düşürlər. Bunların başı əzilməyincə... Doğru. Başqa cür alınmır. Da bunlar belə. Yəni, bunların bir politoloq var, Muradiyan. Özü də həmişə deyir, biz deyir belə, de, biz belə, Allah Taala bizi belə yaradıb. Bizim başımız əzilməyincə, biz düzəlmirik. Və yeri gəlmişkən, elə dəmir yumruq da... Dəmir yumruq gücündədir. Bəli. Həmişə gücündədir. Doğru. Mən təşəkkür edirəm siz, Ziyafət müəllim. Çox sağ olun. Siz sağ olun, təşəkkür edirəm. Belə, xatırladım ki, Real İntervuda qonağım Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Millət Vəkili Ziyafət Əsgərov idi. Biz Ziyafət müəllimlə bölgədə Ermənistanın təxribatları barədə danışdıq. Yenidən görüşmək ümidi ilə, hələlik.